Sponsor Baku City Hospital. Sponsor uzman ürək damar cərrahı Arzu Vahidoğlu. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz biopsiyalar haqqında söhbət aparacağıq. Qonağımız uzman radioloq Səriyə Allahverdiyevadır. Xoş gəlibsiz, doktor. Xoş gəlibsiz. Və söhbətə keçməzdən öncə bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050 662 69 92 nömrəsinə zəng edə bilərsiniz. Gastroenteroloq-hepatoloq Türkan Alyarova Baku City Hospitalda qastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055 242 1542 nömrəsinə zəng edə bilərsiniz. Öncə gəlin buna aydınlıq gətirək. Biopsiya nədir? Dərinin tamlığını pozaraq, orqanın içərisinə girərək, kiçik parçalar şəklində, tikələr şəklində kəsərək əkilmək üçün, analiz üçün götürdüyümüz prosedurun ümumi adıdır. Bəs nə zaman süd vəzindən biopsiya götürülür? O zaman ki, əgər həkim radioloq etdiyi müayinələrdə bu mamografiya da ola bilər, ultrasəs müayinəsi də ola bilər və ya süd vəzi MRT-si də ola bilər. Onun patoloji olaraq qiymətləndirdiyi, biraz 4, onun da alt tipləri var, A, B, C, biraz 5 olaraq qiymətləndirdiyi törəmə, asimetriya sahəsi, mikrokarsinat küməsi var isə, o zaman biopsiya tövsiyə edir və biopsiya icra olunmasını mamoloq cərraha yönləndirir xəstəyi. Doktor, bəs biopsiya necə götürülür? Bəzən bizə tamaşaçılarımız yazırlar ki, həkim biopsiya tövsiyə edib, amma qorxuruq, süd vəzini deşəcəklər, kəsəcəklər, oradan ət parçası çıxaracaqlar. Bəziləri üçün çox qorxunç bir təsəvvürü var biopsiyanın. Əslində, biopsiya necə icra olunur? Ağrısı varmı, yoxmu? Yəni, biopsiya əslində ağrısızlı bir prosedur deyil, çünki lokal anesteziya istifadə edirik. Süd vəzi biopsiyalarında adətən ümumi anesteziyadan ziyadə lokal anesteziyalarla xəstə ilə söhbət edərək, o sahəni keyləşdirərək biopsiya icra etmək rahat bir prosedurdur. Yerli keyitməklə. Yerli keyitməklə, bəli. Və mən düşünmürəm ki, 21-ci əsrdə kimsə kör biopsiya etsin. Artıq çünki ultrasəs müayinəsi rəhbərliyində, mamografiya rəhbərliyində və ya süd vəzi MRT-si rəhbərliyində həkim radioloq olaraq biz biopsiyalarımızı icra edə bilirik. Və girəcəyimiz yeri, necə girəcəyik, istiqamətimiz ətrafında, o türəmənin ətrafında damar sinir paketi varmı, yoxmu, hər şeyi göz önünə alaraq zaten görərək bilinçli bir şəkildə o nahiyəyə yönlənirik. Və əvvəlcə təbii ki, keyləşdirmədən sonra keyləşdirmə iynəsinin öz istiqaməti ilə belə əsas tapancamızın, yəni biopsiya tapanca iynəsinin hansı yöndə gedəcəyi saxtı. Susi bir iynədir, bunu qeyd edək. Susi bir iynədir, bəli. Onların da növləri var, tam avtomatiklər var, yarım avtomatiklər var. Törəmənin yerinə görə, ölçüsünə görə hansı xəstəyə, hansı iynə növü uyğundur. Daha sonra biz o iynə ilə həmin törəməyə ultrasəs müayinəsi rəhbərliyində və ya az öncə dediyim kimi digər müayinə rəhbərliklərində yönəlirik. Və o tapanca iynəsi ilə hər səfərində bir parça, bir törəmədən 3, 4, bəzən 5 ədəd qısa-qısa kiçik tikələr şəklində parçalar kəsib çıxarıb, sonra onu xüsusi çürümənin qarşısını alan formaldehid dediyimiz məhlullara yerləşdiririk və daha sonra patomorfologiya şöbəsinə o materialı göndəririk. Niyə bir neçə biopsiya götürməli olursunuz, doktor?
Bir yeterli olmur mu? Çünkü hem patomorfolog həkimin çalışabilmesi için elinde ne kadar çok material olsa o kadar daha verimli olar ve bazen törəmələrin ölçüsü büyük olur ve onun farklı yerlerinden içinin içindeyken farklı nahiyelerden örnekleme, nümunə toplamağa məcburuq. Çünkü bazen bir komponentinde yüksek ihtimalle xoş xəstəlik veya xoş xəstəlik bir hissesi varsa yani arkasında veya içerisinde farklı bir nahiyede yani şüpheli bir şey kalmasın her tarafı örnekleyek, xüsusilə də böyük toxmalarda. En azından yani içimiz tamamen rahat olsun deyə edirik ki, yani eğer orada o düğünün içərisində şüpheli bir nahiyə varsa, ora gözden kaçmamış olsun. Tam məlumat elde etməkdən ötürü. Doktor, qeyd etdiniz ki, prosedur tam ağrısız icra olunur. Bəs prosedur bitəndən sonra hər hansı bir ağrının yaranması mümkündürmü? Yaxud yerli olarak göyərmə, qızarma ola bilərmi? Bəli, bu ehtimallar her zaman var. Təbii ki, biopsiyadan əvvəl xəstəyə bunun məlumatını veririk, başa salırıq. Biopsiyadan sonra bizim ən çox gördüyümüz şikayetler ağrı yerin, o biopsiya nahiyəsində olan göyərtilərdir. Sonra bəlli bir müddətdə ancaq sağalır, yəni bir həftə 10 günü ancaq toparlayır. Amma süd vəzi biopsiyalarında bizim gördüyümüz ən böyük komplikasiya qanamadır, o nahiyənin qanaması və təbii ki, süd vəzi özünü sınırlayan bir orqandır. Yəni hematoma dediyimiz qan gölcükləri əmələ gələ bilər. Amma bu da təbii ki, müalicə ilə sorulan, sağalan bir prosedurdur. Ultrasəs müayinəsi edərək götürürsünüz. Nə üçün belə olmalıdır, doktor? Çünki yani 21-ci əsrdə artıq kör biopsiya deyə görmədən əlinə müayinə edərək biopsiya deyə bir şey qalmayıb zənnimcə. Çünki ultrasəs müayinəsi rəhbərliyində biz o törəmənin həm yerini, həm ölçüsünü, həm ətrafındakı damar sinir paketini aydın bir şəkildə görə bilirik. Yəni qonşuluğunda mənim üçün təhlükəli ola biləcək, qanaxma yarada biləcək, hər hansı bir damar, arteriya, vena var mı, yox mu və xəstəyə daha az ağrısız olan pozisiya verməmdə də çox önəmlidir. Ona görə mütləq şəkildə görüntüləmə rəhbərliyində. Həm də əmin olasınız ki, nümunə məhz törəmədən götürülüb, sağlam bir toxumadan götürülməyib. Əlbəttə ki, yəni kör biopsiyalarda belə, çox böyük biopsiyalarda belə, əgər kör götürülərsə, yəni görmədən, görüntüləmə rəhbərliyi olmadan götürülərsə, cavabın normal süd vəzi toxuması gəlmə ehtimalı var. Doktor, siz artıq biopsiyaya götürəndə təxmin edirsiniz ki, bu törəmə süd vəzi xərçəngidirmi, deyilmi? Təxminən elə bir təsəvvürünüz olurmu? Bəli, bizim süd vəzi törəmələrinin hər birini özümüzə görə sinifləmə klassifikasiyamız var. Biraz klassifikasiyası dediyimiz klassifikasiya var. Əgər həkim radioloq biraz 4, onun da alt tipləri var, A, B, C deyirsə, A yüngül dərəcədə, B orta dərəcədə, C irəli dərəcədə, şübhəli 5, yüksək ehtimalla bədxassəli dediyimiz alt tiplərimiz var. Yəni radioloq bu şəkildə yazırsa, zaten onlardan biopsiya götürülməlidir. Şübhəmizin dərəcəsinə görə klassifikasiyamız var və bunu onkoloqlar da bilir, digər həkimlər də bilir, ginekoloqlar da bilir. Elə olanda zaten biopsiya üçün xəstəni ve histologiyaya göndərilir bir şəkildə. Histologiyadan sonra cavab əgər süd vəzi xərçəngi olarsa növbəti addım nə olur doktor? Daha sonra immunistokimiya boyamalar çalışılır bizim göndərdiyimiz eyni parçalara və onun immunistokimiyanın cavabına görə medikal onkoloq və cərrah onkoloq aralarında konsilium keçirirlər. Xəstəyə öncəliklə hansı müalicə metodu daha uyğundur? Əvvəlcə kimyoterapiya alıb sonra mı cərrahi əməliyyat olsun və ya cərrahi əməliyyat olsun sonra kimyoterapiya mı alsın və ya heç kimyoterapiyaya ehtiyac yoxdur mu? Bunun qərarı o immunistokimiya testinin cavabına görə çıxır. Bəs bu müalicə müddətində də yenə bir radioloqa ehtiyac olur mu? Təbii ki, əgər immunistokimiyanın cavabına görə müalicə başlanırsa xəstə kimyoterapiya alıb daha sonra əməliyyat olacaqsa və ya əməliyyatdan hemen sonra biz izləmə aşamalarının hər birini onkoloqların tövsiyəsi üzərinə hər kurs müalicədən sonra və ya 2 kurs müalicədən sonra və ya 4 kurs müalicədə bir xəstəni izləyirik. Yəni o törəmənin ölçüsü olsun və ya qoltuq altı limfa düyünlərinin ölçüsü olsun, müalicəyə necə cavab verir? Bunun üçün bəli. Bir də bizə belə bir təsəvvür var ki, əgər həkim biopsiyaya götürürsə 100% demək ki, süd vəzi xərçəngidir. Belə bir qorxu var. Hər halda siz də rastlaşırsınız bununla, doktor. Bəli, rastlaşırsınız. Biopsiyaya götürəcəm dediyiniz zaman adətən reaksiyalar necə olur? Təbii ki,
Qorxurlar. Xəstələr çox qorxur. Xeyr, bu onunla bağlı deyil. Az öncə dediyim kimi 4A dediyim düyünlər də var, törəmələr də var. Yəni bunların şübhəlilik dərəcəsi 10%-lərdədir. Yəni 10% belə mənim üçün biopsiya götürmə indikasiyonudur. O, ona görə biz bunun xoş xassəli cavabının bir də patohistoloji olaraq sübut olunmasını istəyirik. Yəni inkar olunmalıdır. Bəli, bu yəni bəd xassəlilik inkar olunsun. Yox, bəzən elə olur ki, 4B deyirik, 4C deyirik, amma nəticə xoş xassəli gəlir. O zaman patologiya ilə radiologiya arasında uyumsuzluq var deyirik. Belə olanda ya təkrar biopsiya edirik, ya da həmin törəmənin eksiziyasını, yəni çıxardılmasını tövsiyə edirik. Yəni bu ABC belə bizim üçün önəmlidir. Doktor deyir ki, mamografiya müayinəsi etdiniz və şübhəli bir törəmə var, biopsiya götürməlisiniz. Biopsiyanda götürməlisiniz ya mamografiyanın ya da ultrasəs müayinəsinin rəhbərliyi altında. Təkrar mamografiya yaxud ultrasəs müayinəsinə getməli olur həmin xəstə? Yox, biopsiya aşamasında zaten biopsiya edərkən o müayinələri də etmiş oluruq. Yəni əlavə təkrar ikinci dəfə, yəni zaten biopsiyanı görüntüləmə rəhbərliyində etdiyimiz üçün köhnə nəticələr artıq əlimizdə olur. Qarşılaşdırırıq və biopsiyanı hansı müayinə metodu ilə edəcəksə, yəni ultrasəs müayinəsidirsə, ultrasəs yəni o sırada yəni, zaten təkrar müayinəyə ehtiyac təkrar müayinə kimi saymırıq. O biopsiya prosedur, xəstə biopsiya gəlib deyə qəbul edirik və hansı müayinə metodunda icra ediləcəksə, ona görə yanaşırıq xəstəyə. Doktor, sizdə süd vəzi xərçəngi var dediyiniz xəstələr olur hər halda. Olur, bəli. Təəssüf ki. Bəli. Necə deyə bilirsiniz, doktor? Bütün halda heç kəs buna hazır olmur hər halda. Hətta həkim şübhələnirəm desə belə, xəstədə hər zaman bir ümid olur ki, yox, məndə süd vəzi xərçəngi çıxmayacaqdır. Bunun bir psixoloji, mənəvi ağırlığı da olur həkim üçün. Düzdür, olur, elədir. Amma yəni artıq 21-ci əsrdir. Xəstələrə bu müalicə haqqında, yəni bu tip sahəsinin necə inkişaf elədiyini deyirik. Yəni mənim süd vəzi xərçəngindən ölən xəstələrimin sayı hal-hazırda çox azdır. Yəni artıq çox fazla, yəni akıllı ilaçlar var. Xəstələr sıx-sıx müayinələrini edir deyə daha erkən aşamalarda, daha düşük qreytlərdə belə diaqnoz qoya bilirik. Təbii ki, artıq süd vəzi cərrahlarımız mastektomiya, tüm total süd vəzinin çıxarılması yox, hissəvi çıxartmalara üstünlük verirlər. Kimyoterapiya dərmanları daha inkişaf edib, daha hədəfə yönəlik müalicə taktikaları seçir medikal onkoloqlar. Ona görə sağalma ehtimalı yüksəkdir. Təbii ki, vaxtında üstündə düşürüksə. Belə də yəni xəstələrimə süd vəzi diaqnozu, yəni patologiyanın cavabı mənə gələndə mən yəni bunu təbii ki alışdıra-alışdıra nəticələrini deyə-deyə, yəni bunun müalicəsi belə olacaq, siz bunlardan keçəcəksiniz, sizin belə cərrah onkoloqunuz olacaq, medikal onkoloqunuz olacaq və biz öz aramızda konsiliumlar tez-tez edəcək. Və xəstə üçün də mənəvi rahatlıq olur, yəni ən azından bilir, bilinçli olur artıq. Doktor, bir də tel haqqında məlumat verərdiniz bizə. Tellər həm ultrasəs müayinəsi rəhbərliyində, yenə dediyim kimi həm mamografiya rəhbərliyində. Tel nədir ümumiyyətlə, doktor? Tel bildiyimiz incə, çox paslanmaz xüsusi materialdan hazırlanmış, çox incə, 20G deyirik. Məftil? Məftil deyə bilərik. Saçımızın telindən biraz qalın, incə məftillərdir. Biz onunla cərrahın istədiyi sahəni işarələmək üçün istifadə edirik. Yəni, bir... O məftil qalır süd vəzində, doktor? Əməliyyata qədər. Əməliyyat günü taxırıq və əməliyyatdan 1-2 saat öncə, adətən 1-2 saat öncə taxırıq, sonra xəstə əməliyyata gedir və əməliyyatda cərrah o məftili o törəmə ilə birlikdə çıxardır. Nə üçün o məftil, doktor? Bəzi törəmələr var ki, ya çox süd vəzinin dərinində olur, cərrah əllə hiss edə bilmir, tapa bilmir və ya mikrokalsinat kümələri ola bilər, asimetriya sahələri ola bilər ki, və cərrah bunu yəni görməsi, hiss etməsi, palpasiya edə bilməsi mümkün olmur. Elə olanda biz həkim radioloqlardan dəstək istəyir. Siz bu nahiyəni tellə mənə işarətləyin. İşarələmiş oluruq. Bəli, işarələmiş oluruq və mənim telimin yəni raporumuzda yazırıq. Telim bu törəmənin içindən keçir, içindən keçərək neçə santim önündə sonlanır və ya neçə santim medialında sonlanır. Hamısını qeyd edib, dəriyə də telin iz düşümünü qeyd etdikdən sonra
xəstəni həkimə yönləndiririk və daha sonra cərrah o sahəni çıxartdıqdan sonra tellə birlikdə o toxumanı bizə təkrar göndərir, kontrol edək deyə. Həqiqətən bu, də o dediyim bir gün çıxır. Ərzində baş verir, hətta bir neçə saat. Bəli, bir neçə saat ərzində baş verir. Yəni xəstə gəlir, məsələn, əməliyyat saatı gün orta saat 12-dədirsə, səhər saat 10-da, 11-də gəlir. Biz telini taxırıq, xəstə əməliyyatxanaya təhvil verilir və əməliyyatda ikən belə o parça, çıxardılan parça, tellə birlikdə parça gəlir. Biz təkrar onun görüntüləməsini çəkirik və cərraha məlumat veririk ki, bələdçilik, bir növ bələdçilik. Mənim işarət, tellə işarətlədiyim sahə çıxıbmı, parça qismənmi çıxıbdı və ya tamamilə çıxıbdı, əməliyyatı sonlandıra bilərsiniz, doktor. Bu şəkildə. Yarım çıxmış olursa təkrar davam edir əməliyyat? Yarım çıxmış olursa biz yönləndiririk. Məsələn, mediala doğru biraz genişlədin əməliyyat sahəsini və ya xaricinə doğru. Bir xəritə doğru. Olur, bəli, doktor, bəli, xəritə deyim. Olur. Tam çıxarıldığı halda müalicənin nəticəsi də daha yaxşı olur, deyilmi, doktor? Çünki, tam, bəli, əlbəttə, xəstə əməliyyata gedir. Bunun həm vaxt məsələsi, həm maddi tərəfləri var. Yəni, tam təbii ki, hər zaman tam çıxarılmasını istəyirik və patomorfologiya, patoloq-anatom həkimlər də çalışanda bütün sahəni tam örnəkləmiş ola bilsin deyə məqsədə uyğundur ki, cərrahi sərhədlər hər zaman neqativ olsun. Yəni, çıxmış və olsun. Və onkoloqlar hər zaman çıxışları zamanı bunu qeyd edirlər ki, bir xərçəng xəstəsində müalicə cərrahiyə ilə başlayırsa, biz onu təbrik edirik ki, sizə cərrahiyə ilə başlayır. Bəs necə etmək lazımdır ki, doktor, elə cərrahiyə ilə başlasın? Çünki həkimlər qeyd edirlər ki, hər 8 qadından birində süd vəzi xərçəngi yarana bilər. Gedişat belə göstərir ki, ola bilsin ki, bir müddət sonra bu 6 rəqəminə də düşsün, 4 rəqəminə də düşsün, yəni hər 4 qadından birində süd vəzi xərçəngi yaransın. Necə özümüzü qoruyaq, doktor, ki, hətta süd vəzi xərçəngi olsaq belə cərrahi əməliyyatla müalicə olunsun və sağalaq? Rutin müayinələrinizi, kontrollarınızı aksatmaq olmaz. Yəni, ildə bir dəfə screening proqramı mammografiya mütləq şərtdir. Hər hansı bir şikayət olarsa, bunlardan nəzərdə tutduğum döşünüzdə, süd vəzində ələ gələn törəmələr olsun, gilə ucundan axıntılar olsun, əsasən də şəffaf və ya qanlı axıntılar olsun, asimetriya, yəni o gilələrin səviyyəsində və ya süd vəzlərin ölçüsündə yeni əmələ gələn xəstənin özünün fark etdiyi fərqliliklər olsun, gilədə içə batıqlar olsun və ya dəridə qızartılar, portağal qabığı şəklində, nöqtələnmələr şəklində bir görüntülər əmələ gəlsin. Bu yeni bulğular deyirik biz bunlara. Bu tərz hər hansı bir şikayət varsa, aksatmadan, geriletmədən mütləq surətdə həkimə müraciət etsinlər. Çünki mənə gələn elə xəstələr var ki, deyir məndə bir ildir bu belə bir düyün var, əlimə gəlir. Bugünə kimi ağrı yaratmırdı, amma artıq ağrımağa başladı, ona görə gəldim. Və biz baxırıq, gələndə artıq böyük ölçülərdə bir törəmə olmuş olur. Yəni hər ələ gələn törəmə mütləq surətdə araşdırılmalıdır, nə olduğunu bilməliyik. Kistadırsa, yəni xoş xəstəli bir düyündürsə, ona görə fərqli yanaşma, bizə şübhəlidirsə, ona görə fərqli yanaşma edirik. Çünki biopsiya olmalıdır əgər bir, yəni içimizdə şübhə varsa, mütləq biopsiya edirik. Faydalı tövsiyələrinizə görə sizə təşəkkür edirik, doktor. Gəldiyinizə görə də çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku Sito Hospitalın uzman radioloqu Səriyə Allahverdiyeva idi və bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək-damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku Sito Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050-742-2233 nömrəsinə zəng etmək olar. Baku Sito Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050-662-6992 nömrəsinə zəng edə bilərsiniz. Gastroenteroloq-hepatoloq Türkan Alyarova Baku Sito Hospitalda qastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055-242-1542 nömrəsinə zəng edə bilərsiniz. Artıq verilişimiz sona çatır. Mən sizinlə sağollaşıram. Efirimiz isə səhiyyə xəbərləri ilə davam edəcək.
Səhiyyə xəbərlərini izləyirsiniz. Studiyada Gönel İbadovadır. Baxaq görək dünyada və ölkədə hansı vacib tip hadisələri baş verib. Dünya hazırda bu xəbərlə silkələnib. Məsələ burasındadır ki, xəstəxanalar xərçəng xəstələrini evsiz, eşiksiz qoyur. Bahalı xərçəng müalicəsi bir çox vətəndaşı evsiz qoyur. Səbəb isə Amerikanın Şimali Karolinadakı Atrium Hills xəstəxanasının müalicə borcunu ödəyə bilməyən pasiyentlərin evlərini əllərindən almağıdır. Xəstəxananın minlərlə insanı küçədə qoymağı ilə bağlı xəbərindən sonra isə tibb müəssisəsi 11.500 ailənin borcunu bağışlayıb. Hazırda verilən statistik göstəricilərə görə Amerikalıların tibbi borcu təxminən 220 milyard dollardır. Duke Universitetinin Hüquq Fakültəsi və Şimali Karolina Dövlət Xəzinədarı tərəfindən aparılan araşdırmaya görə 2017-ci ilin yanvarından 2022-ci ilin iyun ayına qədər Şimali Karolina xəstəxanaları 7517 xəstəni və onların ailə üzvlərini ödənilməmiş tibbi ödənişləri toplamaq üçün məhkəməyə verib. Məlumatda deyilir ki, pasiyentlərin bu borcu xəstəxanaya vaxtında ödəmədikdə əsas borca əlavə olunan faizlərlə bərabər ümumi 57,3 milyon dollar borcu var. Ömründə bir işıq və rəng görməyən insanlar da artıq görmə qüsurundan qurtulacaq Elon Musk'ın yeni ixtirası. Görmə qüsuru olanlara yeni göz implantı təqdim olunub. Bu yeni ixtira görmə qabiliyyətini tam bərpa edir. İddia olunur ki, implant hətta anadan gəlmə körlükdə da görməni qaytara biləcək. Elon Musk'ın Blindside adlı yeni kəşfi insanlar üzərində test olunmağa başlayıb. Yeni implantlar öncə şimpanzi üzərində sınanıb, indi isə növbədə insanlardır. Cihaz hətta iki gözünü və görmə sinirini itirmiş insanlara da görmə imkanı verəcək. İlk istifadə zamanı görmə qabiliyyəti o qədər də yüksək olmayacaq. Amma gələcəkdə implantın funksiyaları inkişaf olunarsa, insan gözündən də iti olacaq deyə Elon Musk izah edib. Yuxudan duran kimi yorğunluq hiss edirsinizsə, bu video məhz sizin üçündür. Mütləq izləyin. Səhər yorğun oyanmağın əsas səbəbi nədir? Mütəxəssislər bunun 5 əsas səbəbini açıqlayıb. İlkin olaraq mütəxəssislər dəmir çatışmazlığı olan insanların səhər yuxusundan sonra özünü zəif və yorğun hiss etdiklərini deyib. Dəmir çatışmazlığınız olduqda qırmızı qan hüceyrələriniz əzələlərinizə və toxumalarınıza kifayət qədər oksigen təmin edə bilmir. D vitamini çatışmazlığı da səhər yuxudan yorğun oyanmağın səbəblərindəndir. Onun aşağı olması yorğunluğa və əzələ zəifliyinə səbəb olur. Digər səbəblərdən biri də B12 vitamini çatışmazlığı, qırmızı qan hüceyrələrinin istehsal edən və sinir funksiyasını tənzimləyən bu vitaminin kəskin çatışmazlığı əhval-ruhiyyənin dəyişməsinə, yaddaş problemlərinə və həddindən artıq yorğunluğa səbəb olur. Mütəxəssislər maqneziyum çatışmazlığı olan insanlarda da yorğunluq, əsəblik və əzələ ağrıları olduğunu qeyd edib. Həmçinin fol turşusu, yəni B9 vitaminin çatışmazlığı da yorğunluğa, konsentrasiyanın pozulmasına və əsəbliyə səbəb olur. Bəs yerli mütəxəssislər bu məsələyə münasibəti necədir? Mövzu ilə bağlı Baku City Hospitalın uzman ümumi cərrahı doktor Xəyal Aslanova müraciət etdik. İnsanın yuxudan oyananda yorğun olma səbəblərini sadəcə vitamin və mineral çatışmazlıqlarına bağlamaq olmaz. İlk öncə yuxu rejiminin necə olması, hansı saat aralıqlarla yatdığımız və neçə saat yatdığımız burada çox önəmli bir faktordur. Ortalama normal olaraq 6-8 saat, axşam saat 11 ilə minimum, sabah saat 7 arasında yatmağımız beynimiz üçün yaxşı bir şeydir. Günlük özümüzü yaxşı hiss etməyimiz üçün də önəmli bir faktordur. Bundan əlavə, gecə yatmadan öncə istifadə etdiyimiz qidalar da bizim sabah necə oyanacağımıza təsir edir. Misal olaraq, alkol kullanıb uyandığımız gün və ya kafedir, kafein tərkibli yiyəcək və içəcəklər içərək yatdığımız və oyandığımız günlər də buna təsir edir. Təbii ki, burada dəmir eksikliyi, vitamin B12, fol turşusu, D vitamini çatışmazlıqları olan insanlarda həm gecə yuxusu normal olmur, həm gecəni yetərli miqdarda və rahat bir şəkildə yatmadığı üçün də gündüz yorğunluq olur. Misal olaraq, gecəni normal bir şəkildə yatmayan, fərqli səbəbdən ayaq ağrıları, bel ağrıları olan insanlarda da gecə yuxusu normal olmadığı üçün sabah uyandığı zaman təbii ki, yorğunluq və sanki heç yatmamış kimi bir hal oluşur. Həmçinin ümumi cərrah bu çatışmazlıqları olan insanlarda yuxu pozulması və gecə yuxusuzluğuna səbəb olacağını qeyd edib.
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib səhiyyə xəbərlərini bizdən izləyin. Studiyada Günel İbadova idi. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın. Sponsor Baku City Hospital. Sponsor uzman ürək-damar cərrahı Arzu Vahidoğlu.